السلام عليك يا أبا عبد الله، السلام عليك يا ابن رسول الله، السلام عليك يا ابن أمير المؤمنين وابن السيد الرسولين، السلام عليك يا ابن فاطمة الزهراء سيدة نساء العالمين، السلام على الحسين وعلى علي بن الحسين وعلى أولاد الحسين وعلى أصحاب الحسين، والسلام عليكم جميعا زردار الحسين ورحمة الله وبركاته. Okunan Kur'an ayələrinin, dualarımızın, ibadət və itaatlərimizin Allah dərcahında ali dərəcədə qəbul olması üçün Peyğəmbər və hali Peyğəmbərin gül cəmalına salavat edəyim. Allahumma salli ala Muhammad və ali Muhammad. 124 Peyğəmbərlərimizin, 14 məsumların, 72 şəhadə və Kərbəla şəhidlərinin, necə də cəmi İslam şəhidlərinin, o cümlədən də Azərbaycan şəhidlərinin ruhlarını salavatla yad edəyim. Allahumma salli ala Muhammad wa ali Muhammad. Cəmi xəstələrimizin, mərizlərimizin, ələxsusdə nəzərdə olan xəstələrimizin tezliklə xeyirli şəfa tapması üçün və eləcə də cəmi qürbətdə olanlarımızın səlamətinə, əsgərlərimizin, zabitlərimizin və zindanlarda olanlarımızın səlamətinə ucalı sələvat edəyik. Allahumma salli ala Muhammad. Valideynlərimizi, ustadlarımızı, müəllimlərimizi və o cümlədən də ki, məxsusən bu məclislərin bizim zamana gəlib yetişməsində çox böyük əməkləri olan, çox böyük rolları olan ağsaqqallarımızı, abisəylərimizi, onların dünyadan köçüb gedənlərinə ruhlarının şad olması üçün, günahlarının bağışlanması üçün, hal-hazırda həyatda olanların səlamətinə ucalı sələvat edəyik. Allahumma salli ala Muhammad wa ali Muhammad. Hər bir məkanda, hər bir diyarda, hər bir vilayətdə ki, Ağa İmam Hüseyn əleyhissalam adına təziyələr qurulur, məclislər təşkil olunur və o məclislərdə ki, hər nəfsə o iki xidmətlər göstərilir, xərclər məsarif olunur. İnşallah Allah da İmam Hüseyn əleyhissalam əvəzini verər, ağalar xoşdu qalmaz. O məclislərin də Allah dərgahında ali dərəcədə qəbul olması üçün və o məclisdə göstərilən xidmətlərin də Allah dərgahında gözəl şəkildə qəbul olması üçün, məxsusən də bizim də bu məclisimizin gözəl şəkildə qəbul olması üçün Peyğəmbər və ali Peyğəmbərə sələvat edəyik. Allahumma salli ala Muhammad. Sinə dağı görməsin. Peyğəmbər və ali Peyğəmbərin gül cəmalına sələvat edəyik. Allahumma salli ala Muhammad wa ali Muhammad. Hazır eyləz yurtdari, ey başın belalı Zeynəb. Hazır eyləz yurtdari, ey başın belalı Zeynəb. Çəkli qabəz ölü fərahi, qəlb-i fürbəlalı Zeynəb. Çəkli qabəz ölü fərahi, qəlb-i fürbəlalı Zeynəb. Hazır eyləz ölü fitari, ey başı bəlalı Zeynəb. Çəkli qabəz ölü fərahi, qəlb-i fürbəlalı Zeynəb. Çəkli qabəz ölü fərahi, Thank you.
Kabe zülcelali yollasın bu kardeşimi sinnesi yaralı Hüseyin'e yollasın bu kardeşimi sinnesi yaralı Hüseyin'e hazır eylesin kibari ey başı felal Hüseyin'e meşri zahmetli cerrahi derbi kurmela sana takip eden yapma.
Zəlalətdən insan qəlbi nurlanar, hidayət tapar.
və bir çox məsələlər haqqında inşallah bugün danışacağıq. Bugün inşallah hidayət haqqında, insanların hidayəti haqqında danışacağım. Yəni, keçən mövzumuzda dediyim kimi, bir neçə hissəyə böldük zəlalət və cəhalətdə olan insanları ki, bəzi insanlar var, zəlalətdən çıxıb hidayət tapıb, amma cəhalətdən çıxa bilməyib, elmə yələnə bilməyib. Və ya insan var ki, cəhalətdən elmə yələnib, amma hidayətə çata bilməyib. İnsan hidayət ola bilməyib. Və bir dəstə insan da var ki, onlar həm cəhalətdən və həm hidayətdən çıxmış insanlardır ki, onlar həm elmə və hidayətə yetişirlər. Bildiyiniz kimi, Allah Teala Quran-ı Kərimdə insanların hidayəti üçün, insanların zəlalətdən çıxması üçün bir çox ayələr nazil olmuşdur. Və biz bugün inşallah mövzumuzu Quran və Kərbəla, Quran və Kərbəlada olan müsibət haqqında, yəni Kərbəla müsibətini Quranla yan-yana qoyacaq inşallah. İnşallah ki, fikrimi çatdıra biləcəm sizlərə. 1400 ildən yuxarıdır ki, Kərbəla müsibəti hər il əzadarlıqlar keçirilir, İmam Hüseyn Əleyhisselam müsibətləri yada salınır və bir çox kitablar da yazılır. Müxtəlif alimlər neçə əsrlər keçməyinə baxmayaraq bu Kərbəla müsibətindən hər dəfə yeni bir dərslik çıxarılır və bütün insanlara, biz insanlara çatdırılır oradakı ağanın, oradakı müsibətdən bir dərsliklər bizim üçün, bugünkü günümüz üçün yetişir və biz onlardan bəhrələnirik. Bəzi alimlər Kərbəla müsibətindən əxlaq cəhətindən yanaşır. Kərbəlada olan müsibətdən orada əxlaqi nöqtələri çıxardır, onları bir kitab halında bizlərə çatdırılır. Bəziləri cihad və fədakarlıq, bəziləri tərbiyəli cəhətdən, bəziləri orada tarixi bizlərə olduğu kimi çatdırmaq istəyirlər. Və bunların hamısını həmən alimlər Qurana istinadən, Qurandan ayələr gətirməklə orada olan hadisələri bizlərə Quranla yan-yana tutuzdururlar. Məsələn, İmam Hüseyn Əleyhisselam Kərbəlada əmr bi məruf nəhyəz münkər elədi. İnsanları pisliklərdən çəkindirdi, haqqa dəvət elədi, yaxşı əməllərə dəvət elədi. Və yaxud cihad və fədakarlıq haqqında oradakı cəngavərləri Allaha uğrunda, Allaha xatir, necə döyüşə atılmaqları haqqında Allah üçün hamımızın anlayışımız var, azdan çoxdan bilirik. Və bu alimlərimiz bunları bir çox təfsir kitablarında biz insanlar üçün gəlib çatır. Təfsir-i Nur, Təfsir-i Əl-Mizan, Təfsir-i Qurmi və s. və ilahe. Və bunları Quran-ı Kərimdəki ayələrdə imamlarımıza şamil olan ayələrdən çəkib götürərək bu təsbiratları, bu hadisələri sözə gətirib çıxardırlar. Məsələn, Əhsan surəsinin 33-cü ayəsində Allah Teala Əhl-i Beyti paş qərar verir. Mən Əhl-i Beyti paş qərar verdim. Və yaxud Ali İmran surəsində sözümü bitirəmədim, üzr istəyirəm. Əhsan surəsindəki Əhl-i Beytimi paş qərar verdim. Orada İmam Hüseyn əleyhissalama da şamil olunur. Çünki Allah Teala orada Peyğəmbər əleyhissalam, xanım Fatimə Zəhra, İmam Həsən və İmam Hüseyn əleyhissalamı öz əbasında yığır və Allah Teala'dan ayə nazil olur ki, biz sizləri paş qərar verir, siz Əhl-i Beyti. Və yaxud Ali İmranda Nəcran məsihlərinin mübahilə ayəsində ki, Peyğəmbərimiz mübahilə üçün məsihləri dəvət edib mübahilə eləməyə, siz öz Allahınızdan bizə nifrin yağdıracaq, biz də öz Allahımızdan sizə nifrin yağdıracaq.
Və orada Peyğəmbərimiz kimlərlə gəlir? İmam Əli əleyhissalamla, qızı xanım Fatimə Zəhra sallallahu əleyha ilə, İmam Həsən əleyhissalamla və İmam Hüseyn əleyhissalamla. Bu bir nöqtə ki, Quran-ı Kərimdə Allah Taala İmam Hüseyn əleyhissalam haqqında da ayələrimiz var. Və İmam Hüseyn əleyhissalamın Kərbəlada olan müsibəti və orada olan əhvaqi dəyərləri və orada olan məktəbi Quran-ı Kərimdə Allah Taala bir çox ayələrdə insanlara çatdırır. Əvvəla gəlin təfsir haqqında qısa bir məlumat verək. Təfsir deyəndə alimlərimiz Qurana istinadən bütün hadisələri kitab halında yazırlar. Bir söz halında yazırlar ki, insan gərək onu açıb oxusun, oxuyandan sonra onu dərk edər. Bir də var ki, əməllə, əməli ilə Quranı təfsir edə bilərsən, əməlinlə Quranı yaşada bilərsən, əməlində göstərəsən Quranı. Peyğəmbərimizin həyat yoldaşlarından soruşurlar ki, Peyğəmbərimiz sizinlə necə davranırdı? Yoldaşları buyurdu ki, o bizimlə sanki Quranla danışırdı. Peyğəmbərin rəftarı bizə Quran idi. Quranı göstərirdi bizə, öz rəftarında. Və yaxud Fizizə xanım, bilirsiniz ki, xanım Fatimə Zəhra sallallahu əleyhə və səlləm kəmizi olub. Bir qısa rəvayət danışacağam. Bir gün Fizizə xanım öz övladları ilə həcc ziyarətinə gedir. Yolda karvan dayanası olur. Bir müddətdən sonra karvan yola düşəndə övladlar, oğulları görür ki, Fizizə xanım yoxdur. Anaları yoxdur. Anaları yaddan çıxır. Tarixdir, yazır, nə səbəbdən bilmirəm. Yaddan çıxır, qalır orada. Həmən səhrada. Bir atlı oradan yolu keçərkən görür bir qadın səhrada tək başına, yaxınlaşıb buyurur ki, siz tək bu səhrada bir çölüdə nə axtarırsınız? Fizizə xanım qaydı ki, hər bir yolunu azanı Allah hidayət edər. Sonra buyurur ki, inşallah ki, səfəriniz qaladır, buyurur Allah Taala həcci insanlara vacib qərar verir. Bəs sən niyə burada təksən, bəs səninlə kimlər var idi? Baxır ki, Fizizə xanım onca Quran ayələ deyir ki, oğullar siz üçün dünya zinnətidir. Nə sual verirsə, Fizizə xanım Quranla cavab verir. Quran ayəsi. Nəsə gətirir həccət Məkkə şəhərinə öz övladlarını tapır, anasını verir, deyir, bu kimdir, bu xanım? Deyir, bu Fizizə xanımdır, deyir. Kimdir? Deyir ki, xanım Fatimə Zəhra sallallahu əleyhə və səlləm kənizi oldu. Deyir, mən yol boyu ondan nə soruşdumsa, o məndə Quran ayələrinə cavab verdi. Dedim, övladların adı kimdir? Dedi, İbrahim Xəlilullah. Ayə nazir, bildim ki, övladların adının biri İbrahimdir, biri İsmaildir, biri kimdir? Deyirlər, sən nə görmüsən? 40 ildir, deyir, anamız nə danışırsan, Quran ayəsi ilə danışırlar. Nə istəyirsən, Quran ayəsi ilə bizə çatdırır. 40 ildir. Bu qadın ancaq elə bizimlə mücət qurur. Nə istəyirsən, Quran ayəsi ilə bizə çatdırır. Diqqət edin, əməldə Quranı yaşatmaq buna deyirlər. Əməldə Quranı yaşatmaq. İmam Hüseyn əleyhissalamın da Kərbəlası bir əməldir ki, Qur'anı orada canlandırır. Allah Taala'nın insanlara buyurduqları hamısını canlandırır orada bir səhnə olaraq. Bir neçə saatdır səhnənin içində 1400 ildən yuxarıdır ki, danışılır. Hər il yeni-yeni oradan nələrsə öyrənilir, biz insanlara çatdırılır. Allah Taala İbrahim surəsində buyurur ki, Əlif, ləm, ra, kitabun ənzəlnahu iləyikə lituxri cənnəsə minəz-zulməti iləl-nur. Allah buyurur, bu kitabdır ki, bu elə bir kitabdır ki, sənə nazir etmişik ki, insanları zülmətdən nura çıxardasan. Zulməti iləl-nur.
insanları, ya Peyğəmbər, belə bir kitabdır ki, sən insanları zülmətdən nura çıxardasan. Və yaxud Bəqələ surəsində Ramazan ayında gündəlik oxuduğumuz duada var bu hissəsi. Şəhrur Ramazan əlləzi ənzəltə fihil Qur'an hudəllinnəs və bəyyinət minəl hudə vəl qurqan. Ramazan ayı ilə bir aydır ki, bu ayda Allah Ta'ala Qur'anı sənə nazil etdi. Ki insanları hidayət etmək üçün. Diqqət edin, bir ayədə Allah Ta'ala buyurur ki, mən kitabı sənə nazil etdim ki, insanları zülmətdən nura çıxardasın. Və başqa bir ayədə buyurur ki, bu kitabı sənə nazil etdim ki, sən insanları hidayət edəm. İndi biz öz belə deyək, əqlimizlə, şuurumuzla açıb Qur'anı təsvir edib oxusuq, başa düşə bilməyək. Deyir ki, cümləsin, Qur'an özü bilir ki, möhkəm ayələr var və təfsilə ehtiyacı olan ayələr var. Allah, bəzi ayələr var ki, qul vallahu əhəd, Allahu səməd. Allah böyükdür, yəni Allah təkdir. Bunun daha təfsiratı ehtiyacı yoxdur. Yəni, Allah təşdir. Burada sən durub desən ki, yox, nə özü bilə Allahdan iki dənədir, Allahdan üç dənədir, insan azmağa doğru gedəcək. Ey, sual içində sual, şəkə düşəcək, olmaz. Kimlərdən müraciət edəcək? Əhl-i beytə. Əhl-i beytə. Niyə? Çünki Allah Ta'ala onları paç qərar verdi. Qur'an iki cürdür. Bir var bizim gündəlik açıb oxuduğumuz Qur'an. O açılmayınca bağlıdır orada. Onu açanda o canlanır. Yəni səhifələr üzərində yazılmışdır da. Yəni onu oxunmasın, onu dəcək. Bir də var canlı Qur'an. Ki Allah Ta'ala 14 məsum əleyhissalamları bizlərə canlı Qur'an. Bunlar bir canlı Qur'andır. Onlar üçün hər hansı bir sualın cavabını vermək, onlar Allah tərəfindən verilmiş bir elmdir. Onlarda ki, hər bir sualın cavabı var. Özə elə belə cavabı yox, hikməti ilə. Mən bir dənə kəlmə sözü sizlərə çatdırmaqdan ötəri neçə dənə sözləri burada çıxdım. Qoşuram, düzürəm, quraşdırıram ki, bir dənə kəlməni sizə çatdıra bilim. Savabım yox da. Amma onların hər bir kəlməsindən minlərlə kitab yazmaq olur. Hər bir kəlməni bilirlər harada demək lazımdır, nə zaman demək lazımdır. Dedik ki, Allah Ta'ala bir ayədə buyurur ki, insanları zülmətdən nura çatmaqdan ötəri kitabı nazir eləmişəm. Başqa bir ayədə buyurur ki, insanları hidayət etmək üçün gətirmişəm. Və Allah və Peyğəmbərimiz İmam Hüseyin Aleyhisselam haqqında bir gözəl hədis deyib. İnnəl Hüseynu misbahul hudə və səkinətən nicad. Həqiqətən Hüseyn hidayət çırağıdır və nicad kəmisidir. Diqqət edin, Allah Ta'ala bir ayədə buyurur ki, mən zülmətdən nura çıxartmaq istəyirəm. Həmən nur kimdir? Hüseyn çırağıdır. Həqiqətən Hüseyn bir çırağıdır, hidayət çırağıdır. Və nicad kəmisidir. Və başqa bir hədisdə dünən də sizə ərz etmişdir. İmam Sadiq əleyhissalamın Əlbəyin cümlündə etdiyi duasında ki, İlahi, İmam Hüseyn əleyhissalam sənin yolundan, canından keçdi ki, sənin bəndələrin cəhalət və zəlalətdən xilas olsunlar. Cəhalət və zəlalətdən xilas olsunlar. Çünki bizim özümüzə qalsa ki, bu Qur'an ayələrini oturaq öz başımıza orada bir nəsə öyrənə bilmədik. Çünki Allah Ta'ala əhl-i beyti vasitə qərar verir. Həmən o zəlalətdən elmə, zəlillikdən hidayətə, ondan ötəri gələ əhl-i beytə müraciət eləmək lazımdır.
bir hədis, bir dəlil sübut yenə. Ən gözəl sübut məndə Saqqəliyyən hədisidir. Peyğəmbərimiz axır anlarında yırdı bütün insanlara nədir? Dedi, mən sizə iki əmanət qoyacaq. Qur'an və Əhl-i Beyt. Hər kim ki bunların ikisindən yapışarsa möhkəm, yolun azmaz. Hər kim birini tutar, birini bıraxar, yolun azacaq. Və sonra buyurur ki, mənim Əhl-i Beytim Nuhun cəmsi kimidir? Kim o cəmiyə minsə nicat tapar? Kim o cəmidən qalsa həlaş olar? Diqqət edin. Yəni, bugünkü gün bizim üçün Allah Taala Əhl-i Beyti bir vasitə qərar verir ki, yolumuzu azmayaq. Həqiqətən baxaq onun bugünkü gün. Mən bu Səqəliyyən hədisi haqqında başqa alimlərin fikrini demək istəmirəm. Bəziləri deyirlər ki, Peyğəmbər orada Qur'anla sünnəni qərar verdi ki, sünnəni sizə əmanət edirəm. Əgər mənim öz başımızla oturub diqqətlə baxsaq, əgər Allah Taala Qur'anla sünnəni bizə əmanət qərar verirsə Peyğəmbərimiz, sünnə dedirsə, Allah Peyğəmbərin yəni 23 il ərzində bütün risalətini əmanət qoydu. Əmanət qoysa da, bu bir kitab halında qoya bilər bizə əmanəti, düz. Peyğəmbər öz sünnəsini, öz risalətini ki, məndən sonra buyururlar ki, deyirlər ki, orada yox, belə buyurur Peyğəmbər ki, Qur'an və sünnəni sizə əmanət qoydu. Bunlar ikisindən yapışması azalır. Əgər həqiqətən də orada sünnəni Peyğəmbər əmanət qoymuşsa bizə, o bir kitab halında gələk alardı. Sözsüz ki, o kitab, necə ki, İncil, İncil, Tövratı, Zəburu ki, dəyişdilər, öz xeyirlərinə yazdılar. Deməli, o kitab halında olsaydı, onu da öz xeyirlərinə yazacaqlar. Necə ki, bugünkü gün adi bir dəstəmaz ayəsindən fikir verin. Bəsli məhz çəkir, biz məhz çəkirik. Bəsli əvvarı yürür. Bəsli deyir, nasqinin üstündən məhz çəkə bilərsən. Bəsli deyir, hətta sapoğun topuğundan yuxarıdırsa, yox, topuğundan aşağısa məhz çəkə bilərsən. Yəni, bu insanın həqiqətən də cahillikdə olmağının bir səbəbidir. Və yaxud, elə bu lənət olunmuşlar. O gün bir gözəl kitab əlimizə düşmüşdü, Qayyum müəllimdən bir yerdə. Kim gətirib pullamışdı, mənim işlədiyim iş yerimə, bilmirəm, Qayyum müəllim kitabını çıxartdı. Səqəliyyən hədisi, bu lənət olunmuşlar, bir qəşək kitab yazdı bu boydana, ürəklərlə nə keçir doldurmaq içinə. Yəni, bu sözü tutur, tutmur, öz dedikləri sözləri ilə, özlərinə cavabını verirsən, yəni baxırlar. Orada yazılıb iş səbədə ki, yox. Peyğəmbər orada buyurdu ki, mən sizə Qur'anı əmanət, Əhl-i Beyti sevməyi isə tapışırıram. Gümüşdü, valla gümüşdü. Tutaq ki, da, tutaq ki, orada siz deyən kimi olur da, tutaq ki, Qur'anı əmanət, Əhl-i Beyti də sevməyi. Bak, qardaş, bu boyda dünyada bir belə fəlakətlər, bir belə körpələri, zülüm, əziyyət, axsaqqallara, qocalara, gəlin bilmirlər, uşaq bilmirlər, cavan bilmirlər, soruşur, adı nədir? Əli dank vurur, öldürür. Adı nədir? Hüseyin dank vurur, öldürür. Əgər sən bu Əhl-i Beyti sevirsənsə, sənin Əhl-i Beyti sevirsənsə, əgər sənin dediyinə ki, Allah orada Peyğəmbər Əhl-i Beytini sevməyi bizə nəzərində tutmuşdu, Əhl-i Beyt belə sevirlər. Hələn bu insanın göz qəlbində Əhl-i Beytə qarşı nə qədər kimsi zorət var ki, başqasının adı Əlidir ha, Hüseyndir, Həsəndir, vurub öldür. İqo, əzanla imtihan elətdirirlər ki, əzanı deyin, əzanın sözlərini de görürüm, sən orada Əliyyən Vəliyullah, Əmrəl müminin deyəksən, deməyəksən. İndi kimsə təqiyyə edə bilirsə, demir, keçir gedir, yox kimsə, yəni deyir, bəlkə o deməyəcək,
Əliyən Vəliullah deyir, o qədər belə videolar var ki, oturub bağırsa adam dəhşətə gəlir kəhər. Niyə? Çünki bu insanlar həqiqətən də həm cahildirlər, həm də zəlildirlər. Həmən nəslin nümayəndələrdir. Bir insan ki, Allah lənət eləsin, Yezidə radiyallahu ənd deyir. Muaviyyə radiyallahu ənd deyir ki, Allah onlardan razı olsun. Bu insan İmam Hüseyin əleyhissalamı nətəs edə bilər. Mümkün olası gedir, qardaş. Onlar bir iblisdirlər insan cildində. Və onlar üçün hündür, biraz yekəpər olsunlar, baş boş olsun, baş boş olsun. Ki, bunların dediklərini eləsin. Keçən gecədə dedi. Bunlara lazımdır ki, bir hədis desinlər özlərindən ki, anamla atom kafirdir namaz qılmırsa, buna kim ki reaksiya verdi, ondan uzaq olur. Onu qoymadır. O bizə lazımdır. Yox, kimsə qəbul elədi, bil ki, bizə lazım olan adamlardır. Bu insan əgər anasına, atasına hörmət eləmirsə, bunun üçün sabah baş kəsməkdir, uşaq bastırmaqdır, diri-diri, qadınlara zülüm eləməkdir, bunun üçün hizmətdir. Əgər bir insana, əgər anasına, valideynlərinə hörmət eləmirsə, bu insan üçün bütün nə cinayətləri deyirsən, hamısını eləyər. Allah onlara lənət eləsin ki, göz qabağındadır. Danışanda da Allahdan bağışır, Allahın təşkil. Mən biləm, onların Allah hansı Allahdır, o Allahdır ki, biz onu qəbul edəmək. Onlar bugün müddəsində deyir ki, dünya düşbərdir. Onların bugün müddəsində düşbərdir. Bir mövzuya da qayıdacaq. Dünən dedim, amma bilməm, nə tər oldu, dünən gözüm biraz narahat idim, səhvələr çıxarda bilmirdim burada üzrə. Dünən Əleyhisselamın bir hədisini dedim sizə ki, Əleyhisselam buyurdu ki, iki dəstə mənim belimi sındırdı. Bir cahil mömin, bir də alim münafiq. Alim münafiq haqqında Allah şükür ki, da deməyə ehtiyac yoxdur. Bu cahil mömin haqqında istəyirəm biraz danışaq. Bəzən dediyimiz sözləri oturub deyirik ki, mənə aid deyirik. Burada cahil mömin deyəndə, yəni bu mömindir, hidayət olunur, haqqı bilir. Onda məsum ələşələmələri qəbul edir. Amma elindən zərq, elin yox. Elindən inkişaf eləmir. Bu da qorxudur, başqa yola səhmək üçün cahil. İndi bugünkü gün, heç qıraqa çıxmayaq, öz içimizdən danışaq, özümüz üçün danışaq, öz əlamızdan. Bu üç gün cahil mömin dedikdə, əgər bu məqsiddə yığılırıqsa bir yerə, bir tədbir keçiriləcək və bu tədbirin keçirilməsindən ötəli əvvəlcədən bir müşavirə ki, yığılır ki, olan tədbir, məsələn, İmam Hüseyin Əleyhissalam elə əzalarlıq haqqında, üç gün qabaq yığılmış, kimin ağaradınız, kim nə edəcək, bir qardaşlara dedir ki, siz çöldə dayanarsınız, çöldə qoruyarsınız, əsaşı qoruyarsınız. Onlar, qardaşlarım, orada sırf bizi qorumurlar, ha, çölə çıxmağımızı sən gir içəri. Onlar biz üçün orada hər bir cəhətdən bizləri qoruyurlar. Hər bir cəhətdən bizləri qoruyurlar. Və onlar öz xoşlarına dayanmıyırlar oradan. Onların burdan təyin olundur ki, siz iki nəfər keçəri, Məşədi Elçin qardaşımızdan Təbriz qardaşımız deyilmiş. İndi buyur, dedin, qulmubisi qardaşlar deyilsin. Bəlkə Allah ömür versin, gələn il bilmək olmaz ki, sən orada qayda qanunu pozursan, ha, ki, sənə qardaşlar deyəndə ki, gir içəri, hələn bir deməkdən baş üstə üzr istəyirəm, əgər biləsə mərifəti çatırsa, qabiliyyəti çatırsa ki, desin qardaşı, bağışda üzr istəyirəm, deyir ki, sənin nə borcudur? İndi mənə gülüm, bu cahil mömündür, yoxsa cahil mömündür? Əgər bu axı düşüncə ilə oturub dərk eləsək ki, onu orada atasının evi qoyur ki, biz yeri gələndə bax, bu indiri fikirləşir, deyil mi? Üç gün bundan qabaq istəyirdi, biraz hava yaxşıydı. Bu üçün biz oturmuşuq içərdə, onlar yenə çöldə deyənlər, öz vəzifələrini icra edirlər orada. Və yaxud, ən yaralı yerindir.
Allah hamd olsun, ən yaralı yerimizi bunu hər dəfə demişəm. Ömrüm uzun olsa, Allah hamı ömür versin. Əgər yenə görsəm, yenə gəlir deyəcəm. Qardaşlar, xaş edilər, artıq dərəcədə. Biz özümüzü qoymalıyıq qıraq əslində. Biz namaz qılmayıb, ibadət eləməyən insanlara qarşı təbliğat eləməliyik ki, onlar o insanları dəvət edir namaza. Bugünkü gün oturub iki insana deyəndə ki, qardaş, niyə namaz qılmırsan? Niyə? Gəl ibadət eləmirsən. Qılma namaz, bir cümlə günləri gəl ki, gör, nəqli üçbə gedir orada. Heç olmasa bir gəl alnını qoy səzliyədə, bir günahlarını bağışlamasın, bir dəvət eləmək istəyirsən. Bilirsən ki, inşallah qapıdan girsə içəri, onu girsə içəri, işte axı hidayət olacaq da. İmam Hüseyin Əleyhissalamın əzadarlığı onsuz da hər il milyonlarla insana hidayət edir. Deyirsən, oynama da, o dəmirovdan sənə nə keçəcək? Bilirsiniz, cavabında, müqabilində mənə nə cavab verdilər? Sən deyil, məhliyəsən, sən deyil, öz namaz duranlar ol, bak, bütün günü bir çarxanarda şart başırıb, şub başırıb, nərdə olurlar, dəmir olurlar. İndi bu sözü müqabilində mən ona nə deyim? Deyim, sən elə otur yerində hər adam kimi o işlərə deyim, görün, bunlar deyim, onu deyim. Nə qədər hədislər deyildi. Hədislər deyildi, hədislər qoyar. Axır təqrid edilmir axı biz bunun üçün. Bizim təqrid elədiyimiz alimlər bizə bunu haram qoyur. Qardaş, stolüstü oyunları oynamaq haramdır. Nərdə oynamaq haramdır. Dəmli oynamaq haramdır. Cahildir. İmam var. İmam Hüseyin Əleyhissalamı qəbul edir. Əzadarlığın qəbul edir. Amma bura işlə. İşləsə onu gedib oyna. Bir dənə dərk eləsə ki, əgər İmam Zaman ağa həqiqətən var, həqiqətən içimizdədir, burası biz onu görə bilməliyik. Bəlkə də ağam bunun üçün kim bilir, bəlkə hansısa bir surətdə gəlib oturur bizim məclisdə. Amma biraz yəqinlik lazımdır, ürəkdə yəqinlik lazımdır. İnsan dərk eləsə ki, mən, ağam mənim yer üzündədir. Və hər gün möminlərin hər axşam kimin nə elədiyinə baxır, sən utanmıyorsan ki, orada baxır ki, filankəs nə qurulur. Mən biraz öz dilimizə danışmaq istəyir ki, rahat olur belə. Həm mənim üçün rahat olur danışmaq. Sən utanmıyorsan hər axşam evvə gedəndə ki, bir özün-özün üçün təhlil edəmirsən ki, bugün mən neynədim, kimin xətt nə dəydim, kimin üzünə belə sərt-sərt baxdım, kimin haqqı nəyindən aldım, harada yalan danışdım. Səhər də doğruq, saat 9-10 yarısı tutulur gəlidir. Şübhə də dura bilmədim, görürsən nədəndir. Təhlil eləmədik, təhlil eləmədik. Andır Allaha təhlil eləmədik. Yerimizə elə girir ki, elə bir ki, bir ildir bu yerimi görmürəm, qarxmışam, o ana balası qıcaqlayan kimi cumuram yerimə kimi yatırmıyım. İnsan yerinə girər, bir Allahı zikr eləyər, bir ki, gününü gətirər, keçirər gün ərzində elədiyinin gözünün qabağında. Görər ki, xətir, aa, filankəsin xətinə dəqiqimi deyir. Səhər durur, gelib üzr istəyir. Ən azından, mən böyük hüzayət deyir, insan bir səhvə deyə başqasına qarşı. Və gedən onunla üzr taqlığı deyir. Allahümə xüssə əntə əvvələ zalimi billə'ni minni وابدح به اولا ثم الان الثانيه والثالثه والرابعه اللهم عن يزيد خامسه والعن عبيد الله بن زياد وابن مرجانح وعمر بن سعد والشمر وعلى ابي سفيان وعلى زياد وعلى مروان الى يوم القيامه السلام عليكم ورحمه الله وبركاته Kərbalaya qardaşımızın əlmənə günlə bərəkət versin. Allah da Allah cəmi namazı qılmayanlara inşallah tezliyinə namazı nəsib eləsin. Dua eləyə. Allah da Allah bizləri də İmam Hüseynlə məşhur eləsin inşallah. Və qatilani Əbu Əbdülillah Hüseyin təbərrüzə qiyamət ümid amilərinə. Sinə vuran sinə də ayırmasın. Peyğəmbər və Ali Peyğəmbəri bütün zamanından sələvat edəyək. Taha'nın bülbülü
Lütflerin la külü da dua yetsin. Altona
əllərim, ah, füzundur cənəfənlərim, oldu gözüm yaş ilə başlı cəna, oldu gözüm yaş ilə başlı cəna. Şihə çəkin, etmə fərbandır cəna, millə almalə batandır cəna, gül millə almalə
kimsənin tək haqqın da gəmiyyə məhdən çiçər kimsənin
Əliyar Hüseyin təbəl üzəri qiyamət müdamilərinə Hüseyinəm və Hüseyinələri görməsin inşallah. Aqsaqqalımızın səlamətinə səlavat hədiyə edəyəm. Allahümə səllə ələ Muhammed Ali Muhammed İşqindən imana Oh.
qiyamət damilənə sinə vuran sinələri görməsin. Peyğəmbər və Ali Peyğəmbərin gün cəmalına səlavat edin yeriyə. Allahümme salli ala Muhammed və Ali Muhammed. Yıxan amma Valeu!
İmam Hüseyn əleyhissalama ehsan süfrəsi açır.
özü də elə bir ehsan süfrəsi ki, bütün naz-ı nimətlər onun üzərində var. Mən elə yeri gəlmişkən mötərzədə də deyirəm, biz evdə əzizlərimiz dünyasını dəyişəndə ailəmiz, atamız, anamız, bacımız, qardaşımız, evladımız, hər kimsə əzizimiz dünyasını dəyişəndə gedirik, borc alırıq, naz-ı nimət düzürük ora, nə bilim, bu yaxşı şey deyil. Bu heç də bəyənilən bir şey deyil. Amma İmam Hüseyn süfrəsi tam başqadır. Deyir, mən maraq götürdü, getdim Kermana. Ağa maşallah, harada ağa maşallah, ağa maşallah, hamı da tanıyır. Getdim, tatdım evini, qapını döydüm. Deyir, Allah, o qədər nurani bir kişi çıxdı qarşıma ki, o qədər nurani, üzündən gül yağırdı, üzündən nur tökülürdü. Dedim, bəs yəqin ki, məni tanıdınız, çünki aparıcıdır, televizorda çıxır. Ola bilsin ki, tanıyar, dedi, hə, tanıdı, filan kəs, bəli, filan kəsəm. Dedi, istəyirəm səndən bir reportaj alam, bir müsahibə götürəm, icazə verirsin, dedi, buyur. Gəlib oturduq, dedim, axı, eşitmişik ki, neçə illərdir ki, siz İmam Hüseyn əleyhissalama əzab məclisi keçirdirsiniz, özü də 18 gecə hər sərasər dayanmadan ehsan süfrələri verirsiniz. Özü də elə-belə ehsan yox. Bütün naz-ı neymət olur süfrəmizdə. Bəs haradandır sizdə bu qədər, bildiyimizə qədər sizin elə sadə yaşamışınız var, elə böyük imkanlarınız da yoxdur. Deyir, onda qulağa az danışın. Cavan idim, deyir, çox elə böyük yaşım yox idi, cavan yaşlarımda idim. Ağır bir xəstəlik keçirdim. Ağır, çox ağır bir xəstəlik keçirdim. Üfuni xəstəlik, yəni keçici bir xəstəlik idi. Bağırsaq xəstəlik idi. Onlar deyirlər ona xəsbə. Xəsbə, mən baxdım Azərbaycan dilində nədir? Tifoid, o xəstəliyin adı tifoiddir. Bağırsaq xəstəlik idi. Bağırsaqda iltihab, güclü, çox güclü iltihab, özü də keçici bir xəstəlik. Deyir ki, məni dayı, anam, atam yox idi, atam deyir, körpə yaşlarımda itirmişəm. Anam deyir, qoca arvad, məni də gəzdirmədiyi həkim qalmadı. Kermanda, Şirazda, Əhvazda, nə bilim, İsfahanda, hətta Tehrana kimi apardı məni. Nəyimiz var idi, mənim xəstələyimin yolunda satıldı. Nəyimiz var idi. Hər bir şeyi mənim yolunda anam satdı. Heç nəyimiz qalmamışdı, deyir. Axırda Tehranda həkimlər mənim cavabını verdilər anama ki, qonaqdır. Qonaqdır, axarıdır. İncitməyin, uzadın və çalışın heç kimlə rabitə yaratmayın. Heç kim gəlib getməsin, çünki çox güclü keçicidir. Güclü bakteriyalar var bu xəstəliyi, keçicidir. Artıq deyir, 6 aydadakı yerimdən tərpənə bilmirəm. Fələc keçmişəm bu xəstəliyə görə, heç də tərpənə bilmirəm. Ayaqlarım tutulub, qollarım tutulub. Qoca anam məni sürüyür, deyir, aşağı yuxarı. Məhərrəmliyə çox az qalmışdı, 3 gün ya 4 gün qalmışdı məhərrəmliyə. Anam məni uzatdı öz otağıma, düşdü həyətə. Anamın da deyir, uzun illərdir bir yaylığı var, cib yaylığı. Həmişə İmam Hüseyn əleyhissalama keçirilən məclislərdə ağlayardı, həmən dəsmala gözünün yaşını silərdi. Anam düşdü həyətə, həmən o dəsmalı da götürdü, düşdü həyətə. Həyətdə deyir, düz mənim pəncərəmin aşağısında bir çərhovuz var. Oturdu çərhovuzun yanında, mən görmürəm, səsini eşidirəm. Cibindən dəsmalı çəkdi suya, dedi, ya Hüseyn. Əzan məclisinə çox az qalıb. Çox az bir müddət qalıb, 3 gün qalıb. Mən istəmirəm sənin məclisindən geri qalam, məclisində iştirak eləməyəm. Mən istəyirəm yenə sənin məclisində olam. Suya çəkirdir o dəsmalı, deyir, ağlayır. Hüseyncan, balam sənə əmanət. Ya əgər şəfası varsa, bunun şəfasını verin, ya da öləcəksə bu 3 gündə ölsün ki, anaya baxın, mən sənin məclisində iştirak edeyim. Mən sənin məclisində olum. Bunu dedi, ağladı, bunu dedi, ağladı, Hüseyncan deyir, ağlayır. Gecə oldu deyir, anam gəldi mənim, rahatladı, özü çıxdı, keçdi obşatala. Yatdım deyir, yuxuda gördüm ki, kimsə pilləkənlərlə çıxır. Ayaq səsləri get-gedə yaxınlaşdı, gəldi, oturdu bir mənim yanımda.
orta yaşlarında bir kişi, nurani bir kişi geldi oturdu yanımda. Dedim, maşallah can, necədir vəziyyət, xəstəliyin necədir, azar olmasın, xəstələnmirsən, mənlə deyib belə, elə bir ki, iki dost söhbət edir, neçə ildir məni görür, tanıyır, hər axşam məni gəlir ziyarət edir, elə bir yəni bu həddə mənimlə yaxın söhbət edir. Maşallah can, azar olmasın, nə olub, xəstəliyin nədir filan, deyir, dedim, ay, uzaq dur, məndən xəstəliyin çox keçicidir, dedi, qorxma, bizlərə xəstəlik keçməz. Mən Əba Abdillahi Hüseynəsin, mən Əba Abdillahi Hüseynəm. Narahat olma, bizlərə xəstəlik keçməz. Dedim, ağa, qurban kəsərəm, aralı dur burdan, keçər sənə də. Dedi, yox, maşallah, sən bir ya Hüseyin, de, dur əla. Dedim, ağa, sən 6 aydı mənim əlim yer tutmur, nə dur? Deyir ki, yox, sən bir ya Hüseyin, de, bizim adımız özü bir dəvadır. Sən bir ya Zəhra, de, ya Hüseyin, de, qalq ayağa. Dedim, deyir ki, ya Hüseyin, gördüm, ayaqlarımı elə bir qan işlədi. Ayaqlarımda bir istilik istilədi. Bir də dedim, ya Hüseyin, gördüm, ayaqlarım tutur. Durdum ayağa, deyir, bu ağanın, deyir, əlindən, ayağından, öpürəm, deyir, qucaqlayıram, öpürəm, ağa sənə qurban olum. Ağa sənə qurban olum, deyir, anam da, deyir, həyətdə, hozun kənarında ağlayanda, mən də əhdə bağladım. İmam Hüseyinlə dedim, ya Hüseyin, 10 gün sənə hər il, 10 gün sənə ehsan verərəm, mənim şəfamı verirəm. Hər il 10 gün, bəli. Kim nəzir eləsə İmam Hüseyin əleyhissalama ki, mən süfrə açaram, Həzrət əleyhissalamın süfrə açaram, inanın ki, onun nəziri qəbul olar, mütləq qəbul olar. Mən şəxsən onu özüm təcrübə eləmişəm. Hamınızın bildiyiniz bax, bu cavan oğlan, ölüm ayağında olandı, mən onu əzr eləmişəm. Allah da onu bizə təzdən qaytarıb, hansı ki kəfənləmişdilər. Bax, o uşaq ki, görürsünüz, bugün 13 yaşı var, o uşağı kəfənləmişdilər gözümüzün qabağında. Onu İmam Hüseyin Əleyhissalamın türbəti ilə zəmzəm suyu və həmən o nəzirlər ki, biz İmam Hüseyinə demişdik ki, daha indi mən orada deməmişdim, hər il demişdim, İmam Hüseyin üçün, İmam Həsən üçün süfrə açaram. Və Allah onu qaytardı. İndi bilmirəm, büyündən sonra nə qədər ömür verəcək Allah ona, bəlkə heç bilmirəm, büyünlərim Allah onu alacaq, söz onda döyür. Mənə dedi ki, maşallah sən, sən bir əhd bağladın Allahınla ki, 10 gün mənim üçün əza süfrəsi açarsan, məclis qurarsan, ehsan bilərsən. Gəl onu elə 18 gün, 18 gecə. Anam Zəhra deyil, 18 yaşında vəfat edib. Onun hər ömrü üçün, hər ili üçün bir ehsan süfrəsi. Gəl şərik olaq, 8-i mənim, 10-u sənin. 10 gecəsi sənin, 8 gecəsi mənim. Dedi, ağa gözümdən gitti. Düşdüm, hay, həşir, səsimi atmışam başıma, gecənin bir aləmi, anam düşdü. Qonşular gəldi, artıq bildilər ki, mən şəfaat atmışam. Səhərsi, həyətdəyəm deyir, artıq həyətdəyəm deyir, oturmuşam, bütün qonqoşlar hamı gəlir ziyarətimə, anam da əldən ayaqdan gedir. Bir, iki gün, üç gün keçdi, Məhərrəm ayının biri süb yenə düşmüşəm aşağı həyətdə, Məhərrəm ayının biri süb, oturmuşam həyətdə, məni elə həyətdəcə yuxu tutdu. Hələ deyir, düzdür, xəstəlikdən durmuşam, amma bədənimdə olan o şişlər getməyib, o yaralar getməyib. Gördüm ki, qapı açıldı, həmən o gecə ki, yanıma gəlmişdi ağa, yəni Əbu Abdillah yenə girdi içəri. Ki, maşallah can, bəs sən söz vermişdin, bu gün ayın biridir və sən bu gün mənim üçün süfrə açmalıydın. Qalx ayağa evləri süpür, qalx ayağa evləri təmizləyək. Əbu Abdillah Hüseyin özü deyir, getdi süpürkəni götürdü başqa da süpürməyə. Nə qədər elədim ki, ağa eləmə dedi, yox, mən, mənim zəvvarlarımı, mənim üçün mərsiyə deyənləri, mənim üçün çay paylayanları, mənim ehsanıma gələnlər üçün onların ayağının altını süpürmək mənim üçün şərəfdir. Xoş bizim halımıza, vallahi xoş bizim halımıza. Niyə biz qədrimizi bilmirik? Allah bizə o boyda bir neymət əta edib ki, biz əhl-i beytciyik, İmam Hüseyin əzadarıyıq. Gör, nə boyda böyük bir neymətdir. İmam Hüseyin özü gəlir bizim məclisimizin süpürməyə.
bizə görə ki, mənim əzadlarımın ayağının altını süpürmək mənim üçün şərəfdir. Məndir, kömək elədim, anam kömək elədi, tez evizadı təmizlədik, amma heç nəyim yoxdur axı. Dedim, ay Allah, mən neyəcəm? Əhd elədim, amma heç nə də yoxdur. Nəyimiz var idi mənim xəstəliyimin yolunda, getdi, heç bir nəticə də olmadı. Elə bunu demişdim, gördüm, qapı döyüldü. Böyük bir variant, yəni biz bir məsələn qazel deyirik, nə bilim, Ford maşınları deyirik də indi. Onlarla gördüm ki, qapı döyüldü ki, bəs məni filan tacir göndərir, bir maşın düyü sizə çatacaq. Bir maşın düyü. Bir az keçdik, qapı döyüldü, filan kəs kişmiş göndərir. Bir az böyük keçdik, iki saatin ərzində o boy da ərzaq yığıldı ki, və bugünkü günə kimi, həmən o kişi deyir, maşallah, ağa maşallah deyir, deyir, bugünkü günə kimi hələn deyir, əlimi atıb cibimdən bir manat xərcləməmişəm. İmam Hüseyin özü göndərir, onun süfrəsinin neymətlərini də özü göndərir. Müxtəlif əllərlə, müxtəlif vasitələrlə. İmam Hüseyin süfrəsi belədir. İmam Hüseyin dəvadır, bütün dərdlərə dəvadır. İnanın ki, hər hansı bir çətinliyiniz olsa, elə bir çətinlik ki, onun mümkündür, çarəsi yoxdur. Bircə kəlmə desən ki, ya Hüseyin, sənin üçün əza məclisi keçirdərəm qapımda, sənin üçün ehsan süfrəsi verərəm, bilin ki, 100% yox, milyard faiz o iş keçəcək, həyata keçəcək, o iş olacaq. Allah Teala inşallah bizi İmam Hüseyin əleyhissalamdan məmşur eləsin, bizi İmam Hüseyin əleyhissalamın həqiqi əzadarlarından qərar versin inşallah. Bilmirəm, fikir verirsiniz yoxsa yox, bu illərin biz çalışırıq ki, İmam Hüseyin əleyhissalamın məclislərinin şərafətindən danışaq ki, bir bağlıdır, çünki ötən illərdə biz başqa mövzularda çox danışdıq, amma görürəm ki, bu məclislərin hələ dəyərini biz o bir o qədər də dərk edə bilməmişik. Hələ bir o qədər də bizə çatmıyor ki, bu məclis nə məclisidir, kimin məclisidir, bu məclis nə deyən şeydir. Bu məclis elə bir məclisdir ki, İmam Hüseyin əleyhissalamdan illər öncə peyğəmbərlər əzal saxlayıb. İmam Hüseyin üçün göz yaşadı, məclis keçirdi. Yenə deyirəm, xoş bizim halımıza ki, biz əhl-i beytiyik, İmam Hüseyinçiyik, əzadarıyıq, İmam Hüseyin əleyhissalamın, Əbəlfəzl Əbbasın və Allah bizə bu tovfiqi verir ki, bu gün burada olar və Allah bizə bu tovfiqi verir ki, İmam Hüseyin əleyhissalam üçün bir stəkan çay da olsa verə bilərik. Assalamu aleykum və rəhmətullah bərəkat. Çox sağ olun. Salavat zikir edin. Allahümme salli ala Muhammed ve ali Muhammed. Allah bərəkət versin həcəyə, Allah səni bizlərin çox görməsin. İnşallah Allah Teala bizləri məhşər günü İmam Hüseynlə məşhur eləsin inşallah. Bərqadilani Əbə Əbdəllər Hüseyn qədər zəndiyyəmə damilərinə sinə vuran sinə də görməsin. Peyğəmbər və Ali Peyğəmbərin gül cəmalına sələvat edəyəyəm. Məqtəlüm Fatima təmdi Hüseyin, Məqtəlüm Fatima təmdi Hüseyin, Zülfü Əkbər kimi bəlləhəmdi Hüseyin, Zülfü Əkbər kimi bəlləhəmdi Hüseyin, Bu nə aləmdi Hüseyin, bu nə aləmdi Hüseyin, Bədənimdə nə başım var nə əlim, bədənimdə nə
bacınırsın bu nə aləmdə Hüseyn, Zeynəb niyari Hüseyn, niyaru kəmxari Hüseyn, Zeynəb niyari Hüseyn, niyaru kəmxari Hüseyn, məqtəlim badri matəmdə Hüseyn, məqtəlim badri matəmdə Hüseyn, Zülf-i Ekber kimi belhemdi Hüseyin, Zülf-i Ekber kimi belhemdi Hüseyin, bu ne alemdi Hüseyin, bu ne alemdi Hüseyin, bu ne alemdi Hüseyin, bu ne alemdi Hüseyin, Gülvücudun hele bana bürünü, Gülvücudun hele bana bürünür, birbirine yaraların hörünür, birbirine yaraların hörünür. Bu nece yar edisinem de Hüseyin, bu nece yar edisinem de Hüseyin, ürecin bende küreçten görünür, ürecin bende küreçten görünür. Zeynəbün yâri Hüseyin, yâru kemfâri Hüseyin, Zeynəbün yâri Hüseyin, yâru kemfâri Hüseyin. Nektelim bâdî mâtemdi Hüseyin, nektelim bâdî mâtemdi Hüseyin, Zülf-i Ekber kimi belhemdi Hüseyin, Zülf-i Ekber kimi belhemdi Hüseyin, bu ne alemdi Hüseyin, bu ne alemdi Hüseyin, bu ne alemdi Hüseyin, bu ne alemdi Hüseyin. Kime derdin diyeceksin yaralı, kime derdin diyeceksin yaralı, kamu kusine de eşkin yaralı, kamu kusine de eşkin yaralı. Ürecünden dokunan isperuhi, ürecünden dokunan isperuhi, kürecünden ne de teşkin yaralı, kürecünden ne de teşkin yaralı. Zeynəbin yâri Hüseyin, yâru kemfâri Hüseyin, Zeynəbin yâri Hüseyin, yâru kemfâri Hüseyin, məktəlim badi matəmdi Hüseyin, məktəlim badi matəmdi Hüseyin, Zülf-i Ekber kimi belhemdi Hüseyin, Zülf-i Ekber kimi belhemdi Hüseyin, bu ne alemdi Hüseyin, bu ne alemdi Hüseyin, bu ne alemdi Hüseyin, bu ne alemdi Hüseyin. Bismillahirrahmanirrahim. Ebu Abdillah Hüseyin tebarruzel kıyamet müdahalelerine sinan vuran sinan da görmesin. Peygamber ve Ali Peygamber'in gün cemalına selavat hediye edin. La ma salli ala Muhammed. Gününüz üstünde yatanmış uyan, ey külünüz üstünde yatanmış uyan, tutmağım oltam sana zehra gelir, kavşiyatım erkeleyim cenneti, Hazreti Peygamber'i hatam gelir, Hazreti Peygamber'i hatam gelir. Ey külün üstünde yatan baş koyan, ey külün üstünde yatan baş koyan, tutmağa nalkan sana zehra gelir, tutmağa nalkan sana zehra gelir. Hazreti Peygamber'i
cəmino titrədi, mamləkələm qıtdi, həyat titrədi, ruh ilə min ərşi bərindünə, məs beləyib bir qara pərçəm gəlib, məs beləyib bir qara pərçəm gəlib. Sinə dağı görməsin, Peyğəmbər və Ali Peyğəmbərin gül cəmalına sələvat hədiyə edəyəm.